biz Aslan'ın məsələsiyle bağlı dünən danışdıq. Bilirsiniz, Gəncədə Aslan avtoqəzanın qurbanı olub və üstəgəl bu qəzada ailə narahat olan məqamları o da Ceyhun olub da burana. Seymur, Seymur. Məsələ ondan ibarətdir ki, həbs olunmadığını deyilir. Seymur dünən son dəqiqələrdə qoşuldu, bu günlə danışacaq və deyir ki, mən qaçmamışam, iddiaları ləğv edir. Bizim indi o həmin hadisə yerinə canlı bağlantımız var. Bir baxaq hadisə yerinə, ateş qoşa bilirik mi? Görək hadisə harada baş verib. Gəncəyə bağlanırıq canlı olaraq. Həmin yolda inşallah, bəli, həmin yolda. Və aha, bu dəyişiklik olsun. Tərpətməsin kameranı. A, bu yolda baş verib, hə? Yəqin həll eləyərlər məsələni. Yenidən, Lalə, başa salın, həll eləsinlər. Ümumiyyətlə, bu qəza düz keçidin yanında baş verib. Düz, qoşulsun, Seymur qoşulsun. Düz keçidin yanında olub, bildik. Biraz əvvəl düzdür, biraz Səmayə xanım sərt dedi. İndi öz fikridir. Bəli, bəli. Mən özür istəyirəm balalarımdan, mən hadisəni bilmirəm. Bunların hadisələrindən xəbərim yoxdur. Mən ümumilikdə dedim, çünki o elə hadisələr o qədər olur ki, yəni elə bu hadisə də onlandı da, yəni. Yox, başa düşürəm, amma indi burada fərqli, tamam fərqlidir bu hadisə. O keçid həmin vaxtı istifadəyə yararsız olur. Çox yumşaq ürəyiniz var. Yox, yox, mən qıymaram onların ağrıları istifadəyə yararsız olur. Üfunəti verib. O keçid həmin vaxtı o dövrlərdə istifadəyə yararsız olur. Aslandan sonra orada bir dənə avtoqəzada insan ölüb. Ondan sonra o keçidi remont eləyiblər, ora kamera qoyublar. Dünən mənim evdə balaca qardaşım dedi ki, sən onu niyə deməmişsən orada? Çünki Aslan namaz qılanı idi. Yəni Aslan deyirdi ki, həmişə dəstəmazda olun, bilmirsiniz sizi əcəl harda yaxalayacaq. O insan o üfunətli yerə girməyəcəkdi. O həmişə dəstəmazlı idi. Namazını da qılıb 5 dəqiqə düşüb. Yəni keçidi təzə remont eləyiblər. Yola yaxında olsa, oradan heç kim istifadə eləmirdi həmin vaxtı. İndi bu gün problem nədir? O keçid o onluqdur. Yəni, bu gün problem odur ki, Seymuru qoşaq xəttə. Seymur niyə həbs olunmur? Olunmalıdır mı? Hadisə açan olub? 1 oktyabr. Oktyabrın 1-də. Yekunlaşıb istintaq? Xeyr, hal-hazırda məhkəmə istintaq gedir. İstintaq hələ yekunlaşmayıb. Siz deyirsiniz ki, istintaq dövründə niyə həbs olunmuyor? Bəli. Bu qanunvericiliklə də formalaşmış... O müddətləndir, zaminə buraxılmada. Qanunvericiliklə də formalaşmış praktika ilə də bu mümkündür. Mən sizin sualınıza hüquqi cavab verim. Necə mümkündür? Allah eləməmiş, belə deyə də sürücüyəm. İstəmədən, ehtiyatsızlıqdan bir yol nəqliyyat hadisəsi... Bu ehtiyatsızlıqdan deyil, müəllim. Qoyub qaçma var burada. Yox, qoyub qaçma olmuş olsa da belə, baxın. Hadisənin özü ehtiyatsızlıqdan olub. Hadisənin özü, yəni adam Aslan qardaşınızdır da. Hər bir hadisə bilərəkdən olmur ki. O sürücü ilə qardaşınızın şəxsi bir münaqişəsi olmayıb ki, tanışlıq olmayıb ki, onu qəsdən öldürmək niyyəti olmayıb ki. Aysa, bu halda bu hadisənin özü, yəni yol nəqliyyat hadisəsi adlanır ehtiyatsızlıqdan. Qoyub qaçmağı isə, qoyub qaçmağı və ya əksinə kömək eləmək isə onun əməlinin, cəzasını daha doğrusu, əməlinə görə cəzasını ağırlaşdıran və ya yüngülləşdirən haldır. Başa düşdüm. Məsələ burasındadır ki, məsələ burasındadır ki, bugün, yox, Amil bəy sual verdi ki, sual bugün olur ki, niyə həbs olunmayıb? Mən gördünüz, birinci sual verdim ki, hadisə haçan olub? Hadisə olub oktyabrda. İkinci sual verdim. Qardaş, çox üzr istəyirəm. İstintak yekunlaşıb mı? Yox. İstintak dövründə onun bayırda, belə deyək də, cəzə çəkmə müəssisəsində, müvəqqəti saxlama təcrübəsində, istintak təcrübəsində olmamağı, onun məsuliyyətdən azad olunması demək deyil hələ. Adamın şəxsiyyəti bəllidir, ad familiyası bəllidir də, Seymur Flankəsov. Seymur Flankəsov. Yaşadığı ünvan bəllidir. Polis istintak orqanı çağıranda qaçmırsa, onu həbs eləmək istəyir. Bax, bu ailə deyir ki, qaçıblar. Seymur, bir daha xoş gördük səni. Polis deyir ki, qaçıbsa həmin gündən tutulmalıdır. Bəli, eşitirəm. Salamlayıram, bir daha xoş gördük. Aleyküm, sağ olun. Hadisənin yerinə baxırıq, indi biz elə ki, pəncərdədə. Bir dəqiqə sakit olaq hamısını, olaq, Seymuru qoşmuşuq. Seymur, hadisə yerindən qaçma deyildi. Bax, bu hadisənin, indi biz canlı bağlantıda baxırıq hadisənin baş verdiyi yerə. Sən necə oldu hadisə? Qaçdın mı hadisə yerindən, yoxsa yox? Mən heç yerə qaçmamışam. Yəni, dünən də dedim, Allah şükür, hüquq mühafizə orqanlarına maraqlana bilərsiniz. Mənlə heç kim axtarmayıb. Mən heç kimdən qaçmamışam. Mən hər yerə özüm yaxınlaşmışam, özüm getmişəm. Yəni, hara çağırıblar, hara dəvət ediblər. Yəni, mən özüm, yəni, öz ayağımdan getmişəm. Mən heç kim axtarmayıb.
Nə də ki, yəni, biz dediyim kimi, dünən xanımdan da danışdım. Valla, and olsun Allaha, yəni, istəsəz, yəni, bizim qonşular, yəni, rəhmətli. O rəhmətliyin özündə mənim münasibətim var idi. Yəni, belə çox gözəl insan idi, çox canlara dəyən qardaş idi. Valla, and olsun Allaha. Mənim ondan heç bir düşmənçiliyim yoxdur, onda məndən heç bir düşmənçiliyim olmuyor. Biz çox şeylərə tanıştıq, and olsun Allah. Yəni, prosto, bəlkə yalancılar söz olmasa bir 15-20 dəfə getmişik onların qapısına, hansı ki, qonşularım da bizlə gedir ki, yəni, bir yerdə gedəyində, yəni, günahkarıq da, günahım olsa da, olmasa da, bu istəmədən olsa da, sən ona günahkar mənə. Seymur, yəni, gəl suala... Ya, bir dəqiqə sual verir, söz verir. Yəni, yəni, söz verir, söz verir. Yəni, hər dəfəsində biri çıxır deyir, baltalayarıq, biri çıxır deyir, yalan danışırsan, Seymur, sən yalan danışırsan. Sən gəlməmisən. Qarşı tərəfdir səndən danışan. Mənim əzizlərim gəlib. Mənim yanına da heç kimin də gəlməyib sən yalan danışsan Seymur. Kim gəlib? İnşallah yaxınlaşarlar. Mən vallahi burada nə spor eləmirəm. Biz sizi bağışlamayacaq da bu gündən sonra. Sənin anan Seymur danışan qarşı tərəfdir. Yəni Allah köməyiniz olsun. Aha. Seymur mən sənin ananı ayağın altından gəldim. Daha doğrusu sənin qaynatan məni çağırtdırdı. 3 aydan sonra daha doğrusu mənə zəng elədi ki, biz nə edəyik? Əslində mən soyuqqanlı davrandım. Mən yeznəsiyəm. Bizim mən orada bir dənə saxlayım, mən danışım da. Eşdir, eşdir, Seymur, eşdir. Mənə... Eşdirəm, eşdirəm. İki aydan sonra, iki ay oldu da, məhkəmə olmamışdan əvvəl mən qaynatan zəng elədi. Aslan. Adı da, adı nə idi onun? İslam, İslam. İslam müəllim, bəli. İslam müəllim mənə zəng elədi. Dedi, siz gələ bilərsinizmi bura, Gəncəyə? Mən Sumqayıtda yaşayıram. Mən də qayıtdım, dedim ki, yəni siz ətraflı danışın, görüm siz kimsiz, promo risk mənə deyirsən ki, gəl Gəncəyə. Deyirəm, mən sənin ayağına gəlməli deyiləm, öləm məndəndir. Sən niyə gəlmirsən? Qayıtdım, mənim vaxtım yoxdur. Bir dənə saxlayın zəhmət olmasa, saxlayın, mən danışıram. Nəysə, dedim ki, heç nə olmaz, mən Aslanın xatirinə, onun ruhuna, mən Gəncəyə gələrəm. Qayıtdım, dedim ki, həftənin birinci günləri mən gələcəm. Və bizim danışığımız 3 gün keçmişdi, 4 gün keçmişdi. Mən qar yağırdı Gəncəyə, sulu qar yağırdı, qış ayıydı. Mən Gəncəyə gəlib çatanda mənə körpünün üstündə, düz şeyin, Füzuli Parkın qabağında mənə İslam müəllimin nömrəsindən zəng gəldi. Dedim, yəqin bilir ki, çatmışam. Və götürdüm, Seymurun anası mənlə danışdı, onun telefonu ilə. Qayıtdım, dedim, bəs siz kimsiz, bəs mənə İslam müəllim lazımdır. Kəminə otursunlar ola. Mənə İslam görüşə çağırıb bura. Dedi, yox, siz mənlə görüşəcəksiniz. Dedim, başa düşmədim. Mən sizinlə niyə danışmalıyam, mən sizi tanımıram, mənlə kişi danışmalıdır da. Mən qadınla danışmağa gəlməmişəm. Qayıtıb mənə dedi ki, o rəhmətə gedib. Dedim, rəhmətə gedib, Allah rəhmət eləsin, yenə də problem yoxdur. Mən hara gəlim, mən Gəncəni tanımıram. Qayıtdı, dedi ki, Naxalovkada kafe var bir dənə. Yaxınlaş ora. Mən də gəldim, Naxalovkada qalmırsınız siz? Bəli, orada yaşayırım. Bəli, mən də yaxınlaşdım, oraları tanımıram. Bazarın qabağında anası mənə yığdı. Düz məni 2 saat orada gözlətdirdilər. 2 saat. Yəni, məndə bu hal-hazırda səs yazmalar da var. Yəni, hal-hazırda bir də verməyəcəm onu. Görmə, deyirəm, lazım olan şeyləri mən verəcəm. Yaxınlaşdırır, Seymur. Seymur, sən saxla. Sən, Seymurun bir dostu. Seymur, bir dəqiqə səbirli ol. Mən görəcəm. O danışdı. Seymur, biraz səbirli ol da, Seymur, ailədir. Ən azından onlar zərər görür. Yox, mən hörmətlə yanaşıram. Bir hörmətlə yanaşsaydım, mən sözümü kəsməzdin sən. O görək, nəyi deyir? Aha, Seymur, səbirli ol. Mən yaxınlaşdım orada. Anası nə isə bir 2 saatdan sonra bazarın qabağına gəldi. Mən onu anasını götürdüm oradan və mənə qatdı ki, Naxalovkanın içində kafe var. Onun da bir dostu var orada, deyir, həmin kafedir. Yaxınlaşdıq düzdür, kafenin içində heç kim yox idi, bir oğlan var idi. İndi o detallara keçməyin, nə hə? Qısa konkret mən orada yaxınlaşdım, danışdım anası ilə. Dedim, mən gəlmişəm, mən yeznəsiyəm. Yəni, bunlardan heç kim, yəni, bunların ailəsində soyuqqanlıq ola bilməz. Çünki bunlar hamısı nədir? Gözü yaşlıdır, bala itiriblər. 3-4 il bundan əvvəldə atasını itirib bu insan. İndi də qaldı körpə bir Yaqub. Mənə qayıdıb deyir ki, nə soyuqqanlı mən olmuşam da qısandı. Demişəm ki, bir dənə sakit olun. İndi Allah rəhmət eləsin. Nə dedi, nə dedi? Mən anasına qayıdıb dedim ki, qardaş, gəlmişəm. Yəni məclisə mənim bu qədər xərcim çıxıb. Yəni mən qısa danışmasın. Bu iki dənə balası var. Bunu iki balasından görə nə edə bilərsən? Biz qanımızı pula satan adamlar deyilik də. Yəni bizim ehtiyacımız yox, bu adətən elədir, qan pulu deyirlər ki, yəni bu uşağın gələcəyi üçün. Mən yenə də ona ehtiyacım yoxdur. Mən anasına dedim ki, yəni mən nəyə görə gəlmişəm bura? Yəni böyüklərin sözünü gətirmişəm bura. Siz mənə nə deyə bilərsiniz? Mən bax bu qədər məclisə
Yəni, bildi, xərcim çıxıb, uşağın gələcəyi və s. Bəli, uşağın gələcəyi haqqında siz nəyə bilərsiniz? Mən tutaqmıram elə şey. Ana qayıdıb mənə qayıdıb deyir ki, siz nəyə bilərsiniz? Yasdan nə qədər pul almışsınız? O varınızdır da, yasdan bu qədər pul yığmışsınız. Mənim də sizə verəcəyim, yəni uzaq başı 5000 manat pulum var. Mən başa düşmürəm, mən siqanam, mən başa düşmürəm, mən alverdi bura, bura nədir belə? Gəlin sarı verək. Və həmin səs yazma da sağlıq olsun. Həm görüntü burada qulağa sarıq sonra. Bir şey qısa ara verə, Seymura Lalə deyin qoşacaq reklamdan sonra. Sizdə məhki məndə, mən bu işi tapşırıram. Hətta mənə orada sonda qayıt dedik ki, vabşi siz kimsiniz?